Səhv çıxıb getsin. yanaşırıq. Elə Nurana xanım incimeyin, siz də səhv yanaşırıq məsələyə. Ramal bəy də hacıdır. Nurana xanım, siz kimdən qoyursunuz bunu bir tərəziyə? Siz anamızdan ötürü Yox, hamımızın anası. Onun da anası onun üçün müqəddəsdir də. Yaxşı, niyə yaxşı övlad olub? Sual budur. O niyə bu gün pis övladdır? Sual budur. Çünki özünün bayaq dediyi, o sevgini görüb, ana nədir bilir, bilmədiyim şeyi mən necə istəyə bilərəm? Bilmədiyim hissi necə anlaya bilərəm? Bir Hacı Rahimə qoy mən, özünü qoy mən yerimə, Hacı Rahim qoya bilməzsən özünə. Qoya bilmirik də onun yerinə. Çünki o sevgi görüb, o qayğı ilə böyüyüb. Bundan əlavə, üzr istəyirəm. Bundan əlavə, vacib Bir məqam. dəqiqə qardaş, Hacı Rahim deyirsən, keçən dəfə istəmirdim o mövzuya qayıdım yenə. Mən 11 yaşında atam bitirmişəm. 11 yaşında küçələrdə olmuşam. Mən də ana sevgisi görməmişəm evdə arada. Başa düşmədim mən ondan eləməliyəm. Sən deyirsən, 11 yaşında atamı itirib. Mənim 11 yaşımdan 18 yaşıma qədər mənim anam yataq xəstəsi olub. Heç mən ana sevgisi görməmişəm. İcazə ver, mən izah edeyim. Ay kim, o başqa İzah söhbətdir. edeyim. O deyil. Qardaş, izah edeyim. Üzr istəyirəm. 5 dəqiqə, veriliş başlamamışdan 5 dəqiqə əvvəl sən Ramal bəydən mənə atan haqqında danışırdın. Övlad deyir ki, bir mənalı övlad deyir ki, mən anamı istəyirəm, amma anasının qarşısında peşman olmayana qədər Allah ona anasını, atasını qismət etməyəcək. Mənim sözüm Elə budur. ananı Allah mənə qismət eləməsin də. Ramal bəy. 5 yaşında məni atıb gedən ananı Allah heç kimə qismət eləməsin. Özü Deyir də, dedi. qız deyir də. Nə olsun deməklə deyil. Buyurun. Atıb getməsəydi, niyə bu günləri deyildi ki, özü Bilirsiniz, atıb bu məni? Günay xanım Danışdın. Buyurun. Bu bir. İkincisi də yanaşma üzr istəyirəm. Orada səhvdir ki, günahın yanaşması orada səhvdir ki, bu gün sən neynirsən o ananın davasını eləyirsən? Sənə lazımdır mı o? Lazım deyil, sən artıq özün anasan və güclü də anasan. Bu günləri sən anova, əksinə göz dağı olmalısan ki, bax, ana səni kim olmur, ana məni kim olur. Bu Niyə qədər anası ilə sadə. düşmənçilik Deməli, eləyəcək? məntiq nədir? Deməli, anası ona yaxşı olub ki, o